Rusiya Silahlı Qüvvələri Xarkov yaxınlığında Ukrayna Milli Qvardiyasının elit 1-ci Prezident Briqadası ilə döyüşə girib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat verib. Bildirilir ki, Ukrayna Silahlı Qüvvələrinin 450-yə qədər hərbçisini itirdiyi ehtimal olunur. Gün ərzində Ukrayna Silahlı Qüvvələrinin 3-cü Tank Briqadası və 110-cu Müdafiə Briqadasının birləşmələrinin 2 əks hücumu dəf edilib. Ukrayna bu döyüşlərdə yüzlərlə hərbçisini, 1 tank, 2 zirehli döyüş maşını və 2 hərbi avtomobilini itirib, deyə məlumatda qeyd olunur.